Növbəti, gəldik 31-ci suala. Yenə də verbal bir sualdır. Diş damaqda olursa, buna uyğun olan, bu söz arzığına uyğun olan yarpaqda ağızda olur. Yəni, B variant. Əl başda olmur, odun baltada olmur, papaq qotazda olmur, qutu da kibritdə olmur, kibrit qutuda olur. Yəni, sözlərin arzığına da təbii ki, həmişə fikir vermək lazımdır belə tip suallarda. 32-ci sualda. 32-ci sualda verilənlər kvadratın içərisindəkilərdir. Yəni, bizim üçün verilənlər, bax bu, 62 və 41-dir. Üçbucağın və dairənin içərisindəkilər isə nəticələrdir. Bunlar isə bizim üçün nəticələrdir. Dairənin içərisindəki nəticə nədir? Rəqəmlər cəmidir. Qıraqda sizin üçün qeyd edeyim. Dairə rəqəmlər cəmidir. Rəqəmlər cəmi. Üçbucaqlar isə rəqəmlər hasilidir. Yəni, misalın qanunluğu budur. Hansı ki, məsələn, 48-i almaq üçün 48 hansı ədədlər söykənib? 62 və 41-ə. 6 vurulsun 2, vurulsun 4, vurulsun 1. Bu mənə verir həmin o 48-i. Eyni qaydada 96-ını almaq üçün də 2 vurulsun 4, vurulsun 4, vurulsun 3. Yəni 24-ün və 43-ün rəqəmlər hasilindən alıb o həmin 96-ını. Yəni, üçbucağın qiymətini tapmaq üçün rəqəmlər hasilinə baxmalısınız. İndi burada da üçbucağın içərisindəki beyni tapmaq üçün o da öz qollarını hardan alır? 32 və 15-dən. Bu da bərabərdir onda. 1 vurulsun 5, vurulsun 3, vurulsun 2. Yəni, cavab olacaq 30. Beynin qiyməti 30-dur. Dairə də dedi ki, rəqəmlər cəmidir. Məsələn, 13-ü almaq üçün, burada yazmağa o qədər yerim yoxdur. İç-içə olduğu üçün figurlar. Məsələn, 13 almaq üçün 6, üstə gəl 2, üstə gəl 4, üstə gəl 1. Yəni, bunların cəmi mənə 13-ü verir. İndi, A-nın da qiymətini almaq üçün A öz qollarını hardan alır? Yenə də 24-dən və 43-dən. Onların da rəqəmləri cəmi toplasam, bunların rəqəmləri cəmi eləyir 6, bunların da rəqəmləri cəmi eləyir 7. Ona görə də A-nın qiyməti olacaq 13-ə bərabər. A 13-dür, B də 30-dur. Bu da hansı variantdadır? B variantındadır. Növbəti 33-cü məsələ, 6 kart verilib bizə, bir üzündə A, B, C, D, E, F yazılıb, A, B, C, D, E və F. Digər üzündə isə 1, 2, 3, 4, 5, 6 rəqəmləri. C kartında 3, D kartında 2, A kartında da 1 yazılıb. Bunları verib, B və C kartları yaşıl rəngdədir. Həm B yaşıl rəngdədir, həm də C yaşıl rəngdədir. Ayrıq rəqəmlərlə rəngləri bir-birindən alıb bu formada. Sonra A kartı qara, A kartı qara rəngdədir və Y kartı da ağ rəngdədir. Y-ni də verib ki, ağ rəngdədir. Sonra yaşıl rəngli kartların birində 4 yazılıb. Yaşıl rəngli kartlar bilirəm ki, 2 dənə idi. Biri C-dir, biri B. C-də 3 yazılıbsa, deməli 4 rəqəmi yazılan kart B kartıdır. Əslində, yəni, burada saylarını verib, əvvəldən qeyd etmədik. 6 kartdan ikisi qaradır, ikisi yaşıldır, ikisi də ağdır. Artıq yaşılların ikisi də var. Qaraların da biri var, ağların da biri var. Deməli, D və F-dən biri ağdır, biri qaradır. Ya burada A, qara ilə ağ və yaxud da burada ağ ilə qara. Bunlar da bu şəkildə bölünüblər. Rəqəmi olaraq da 1, 2, 3, 4 var, 5 ilə 6 çatışmır. Burada 5-dir, burada 6-dır və yaxud da tərsində burada 6, burada 5-dir. İkisindən biridir. Nə istəyir bizləndir? Ağ rəngli kartlar yazılmış rəqəmlərin cəmi aşağıdakılardan hansı ola bilər? Ümumiyyətlə, ağ rəngli kartlar hansılar ola bilər? Biri mütləqdir ki, Y-dir. O biri ya D-dir, ya da F-dir. Buna uyğun rəqəmlər də, əgər D ilə Y olsa, 2 ilə 5, 2 ilə 6 ola bilər. Y ilə F olsa, 5 ilə 6 ola bilər. Yəni, ağ rəngli kartlar... Ağ rəngli kartlar. Ya 5 ilə 6-dır. Yəni, ağ rəngli kartlar Y və F olsa. Əgər Y və D olsa, bu zamanda 2 ilə 5, 2 ilə 6-dır. Yəni, ya 2 ilə 5-dir, ya da 2 ilə 6-dır. Bu cüdlərdən biridir. Cəm bu zaman ya 11-dir, ya 7-dir, ya da 8-dir. Təbii ki, bunlardan biri olmalıdır variantlarda. Və variantlarda da təkcə 8 olan versiyası var. O da C variantındadır.
Növbəti sual, xeyali kəsirlərə aid bir sualdır. 3 bıçağı 4 bərabər hissəyə qatlayıb. Əvvəl 3-dən aşağı qatladı, sonra sağdan ortaya doğru qatladı, sonra da soldan ortaya doğru qatlayıb. Yəni, əvvəlcə bunu 3-dən aşağı doğru qatlayıb. Sonra sağdan ortadakı 3 bıçağın üzərində doğru qatladı. Daha sonra da soldan ortadakı 3 bıçağın üzərində doğru qatladı. Alıb bir dənə bu 3 bıçağı, biraz da böyük formada buradan çəkək. Belə bir 3 bıçağı alıb və bunların üzərində kəsimlər verib. Buradan əvvəlcə burun hissəsini üfüqi kəsib, buradan bir dənə aypara kəsib, bir də buradan bir nöqtə kəsib. Və bilirik ki, xəyali kəsirlərdə həmişə geridən əvvələ doğru gəlmək lazımdır. Ən birinci ona görə də təzədən bunu götürüb sola doğru asacağam. Mən bu üç bıçağı götürüb bir dəfə sola doğru atsam əgər, təbii ki, bu xətt ətrafında çevirirəm deyənə, onun özünə bir güzgü kimi baxıram, bu da çəp güzgüdür. Çəp güzgünün də qaydasını bilirik ki, üfüqi təzədən burada yenə də, tam çəp güzgü desək, biraz düzgün çıxmaz. Yəni belə deyək ki, üç bıçağın təpə nöqtəsi kəsilibsə, oturacağını paralel. Burada da oturacağı paralel kəsilməlidir. Bax, bu formada kəsilməlidir. Çünki üç bıçaq çəp dayanıb. Yəni, bu üfüqi hissəsi burada şaqil deyil ki, biz onu üfüqi yəni şaqil kimi görək. Biraz çəp dayanmalıdır. Aypara da təbii ki, əgər burada o üç bıçağa baxırsa, o kəsmə baxırsa, burada da həmin kəsmə baxmalıdır. Yəni, bu formada görsənməlidir. Uzaq küncdəki nöqtədə uzaq küncə düşməlidir. Yaxındakı aypara yaxında, uzaqdakı nöqtə uzaqda. İndi bunu bir dəfə də təzədən götürüb sağa doğru açmalıyam. Həmin bax bu üç bıçaqdan birində sağa doğru açsam, təbii ki, indi yaxındakı bu kəsim eyni zamanda bura düşəcək. Yaxındakı nöqtə bura yaxına düşür və bu aypara da yenə burada görünməlidir bu formada. Artıq bilirəm ki, bu vərəqin aşağı kəsimi, bax, belə bir trapesiya yaratmalıdır. Ona görə, variantlara baxanda Y-də ümumiyyətlə kəsim yoxdur. S-də və A-də isə onu yarım dairə kimi göstərib, diqqətən fikir versəniz. Bu ödəyir 1B-də, 1-də, D-də. D variantında isə aypıranın vəziyyəti düzgün verilməyib. Fikir versiniz, buradakı aypara kəsimə baxsa da, digər ayparalar kəsimə baxmır. Yəni, onlar bax bu şəkildə üzdə dayanmalıdır hamısı. Ona görə də bir dənə qalır burada doğru cavab kimi B variantı. Yəni, yuxarıya açmağa artıq ehtiyac belə qalmır. 35-ci sual figur ədəd əlaqələrinə aid bir sualdır. Ortadakı 6-nın kvadratı kənardakı 36-nı verir. Eyni qaydada ortadakı 4-ün kvadratı mənə kənardakı 16-nı verir. Ortadakı 3-ün kvadratı mənə 0,9-u verir, yəni 0,9-u. 5-in kvadratı 25-ə bərabərdir və nəyin kvadratı indi 49-u verər? Təbii ki, 7-nin. Yəni, ortada 7-dən nöqtə olmalıdır. Bunun da doğru cavabı olacaq Y variantı. 36-cı sual kublara aid bir sualdır və çox sadə bir sualdır. Çünki elə düşmən üzvlərə görə cavab çıxır. Bilirik ki, kub məsələlərində birinci vacib qayda nə idi? Həmişə düşmən üzvlər heç vaxt eyni anda görünə bilməz. Məsələn, A variantında B, R və O üzvlərini göstərir. Mən oradan görürəm ki, R və O üzvləri düşməndir. Heç vaxt eyni anda görünə bilməz. A variantı buna görə getdi. Hətta B variantında da R-nin O-nu eyni anda göstərir. Buna görə getdi. C variantında B, Z və A-nı göstərir. Fikir verirsiniz, burada da Z və A düşmən üzvləri olduğu üçün heç vaxt eyni anda görünə bilməz. S də buna görə səhvdir. Hətta burada da Z ilə A-nı, Y variantı da Z ilə A-nı olduğu kimi göstərir. Ona görə Y variantı getdi. Qalır bir dənə D variantında A, B, R. Təbii ki, onlar bir-birindən qonşudur. Ona görə də eyni zamanda görsənə bilər. 37-ci sualda bu tip suallardan da qəbula kifayət qədər çox düşüb. Ona görə də bu cür məsələlərin də qaydasını yaxşı bilin. Bu addımlı hərəkətin yenidə təkrar qarşınıza çıxa bilər. Əvvəl nə yazır? Aşağıdan iki sırada yuxarıdan aşağıya 7-ci hərfdən, yuxarıdan aşağıya 7-ci hərf hansıdır? 1, 2, 3, 4, 5, 6, 7. Yəni, ədən yuxarıdakı 4-cü hərfdən, ədən yuxarıdakı 4-cü hərf 1, 2, 3, 4. Yəni, C-dən aşağıdakı ilk hərfdən, C-dən aşağıdakı ilk hərf hansıdır? C-dən yuxarıdakı ikinci hərf. C-dən yuxarıdakı ikinci hərf hansı olacaq? 1, 2, bu olacaq B. Yəni, cavab olur C variantı B hərfi. Növbəti, 38-də tərəzlər bölməsinə aid bir sualdır. Belə tərəzlərdə də 3 bıçağın qiymətini verib ki, 2-yə bərabərdir. Əvvəlcə o 3 bıçağın qiymətlərini qeyd eləsək. Bax, bunları verib bizə 2-dir. Bu 3 bıçaq da 2-dir, bu 3 bıçaq da 2-dir. Amma bu, bizə ümumi qolun kütləsini tapmağa kömək eləmir. Ona görə də belə məsələlərdə ən birinci, şafə harada daha çoxsa, oradan başlayıb və
bərabər çəkili qolları tapmalısınız. Bizdə də ən çox şaxə, bax buradadır, 1, 2, 3, düz 4 dəfə bölünüb. Bu qolun kütləsinə x desəm, onda bu qolun kütləsi x-dir, yuxarı oldu 2x. Onda sağ tərəfdə 2x-dir, bu da bölündü, x, x. 2x, 2x, bura oldu 4x. Onda bu yuxarı da 4x-dir, o da bölünüb 2x, 2x. Bu da bölündü, x, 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 x. 4x, 4x, yuxarı oldu 8x. Onda sol tərəfdəki qolda 8x-dir. O da bölündü 4x, 4x. O da öz növbəsində bölünüb 2x, 2x, 2x və 2x. Beləliklə, bərabər çəkili qolları tapdıq. Hətta yenə fikir versəz, bu sağ tərəfdəki qolların hamısı kütləcə bir-birinə bərabər imiş. İndi, üç bucağın iştirak edildiyi kütləcə bir-birinə bərabər olan hansı qolların bərabərinə baxmaqlar? Təbii ki, bax, bu iki qolun bərabərini götürsəm, kütləsi x olan bu qolla, kütləsi x olan və üç bucaqdan üç dənəsinin iştirak edildiyi bu qolların bərabərliyini götürsək, oradan xəyalən bu dairələrin biri istilak etsə, iki dairə bərabər olur 6-ya, 3-dən üç bucağa yəni. Tapıram ki, dairələrin hər biri 3-dür. Əgər bu dairələrin hər biri 3-dürsə, J obşu qoluna kütləsi tapıldı ki, 9-dur. Onda bu X qolda 9-dur, bu X qolda 9-dur. Bunların hər biri olacaq 9-a bərabər. Təbii ki, X qolları 9 kilodursa, onda 2X qolları da hər biri 18 kilodur. Burada 18-dir və bu da 18-dir. Bizə hansılar lazımdır? Trapeziya lazımdır. Hə. Yaxşı, bu dairənin qiyməti artıq bilirəm ki, 3-dür. Və ümumi qol 9-dursə əgər, deməli, bu dairə içərisindəki x qalır 6. Əgər bu dairə 6-dursə, ümumi qolda 18-dursə, deməli, 3 dənə trapeziya qaldı 12. 3 dənə trapeziya 12-dursə, hər trapeziyanın qiyməti olacaq 4-ə bərabər. Yəni, cavab olur D variantı. 39-cu sual qeyri-aşırı operatordur və çox sadə qanunluğu var. Əgər nəticələrdə kəskin fərqləmə gördünüzsə, 3-dən 2-dən 50 alıb, hətta 3-dən 6-dan 162 alıb, belə ədədlər arasında kəskin fərqləmə gördünüzsə, uşaqlar, bilin ki, qüvvətlərdən istifadə edəsiniz. 2 vurulsun, A üstə gəl, B-nin kvadratı, misalın qanunluğu budur. 3-dən 2-ni topladı 5, kvadratı 25, 2-yə vuranda mənə verir 50-ni. Eyni qayda 5-dən 7-ni toplasaq 12, kvadratı 144, 2-yə də vuranda 288-ə bərabər olar. 40-cı sual. Verilən şərtlərə əsasən, mən səni gözləyirəm cümləsi lazımdır bizə. Əgər bizə lazım olan cümlənin xəbəri gözləməklə bitirsə, baxıram şərtdə. Hər dəfə gözləməklə bitəndə burada da ortaq hansı heca ilə bitib? Karma hecası ilə bitib. Deməli, gözləyirəm sözü karma hecasına uyğun olmalıdır. Yəni, bizə lazım olan söz karma ilə bitməlidir. Dərhal qaçırıq variantlara. B getdi və A getdi. Sonra, ortada səni gələndə, bax, burada var. Ortada səni olanda karmadan əvvəlki hecə hansıdır? B. Deməli, ortada burada da B olmalıdır. Cümlə mənlə başlayanda, burada da A hecası ilə başlayıbsa, burada da cümlə mənlə başlayanda A ilə başlamalıdır. Yəni, cavab olacaq AB karma. Əslində, elə mən sözündən cavab çıxırmış. Yəni, burada cümlə mənlə başlayanda A ilə başlayıbsa, cümlə mənlə başlayanda A ilə başlayıbsa, burada cümlə mənlə başlayanda A ilə başlamalıdır. Bu da C variantını ödəyir yalnız.